Anlaşılır ki, Azərbaycanla Ermənistan arasında sülh yaxındadır. Bunu Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin sözcüsü Matthew Miller deyib. O, Birleşmiş Ştatların birbaşa diyalogu dəstəklədiyini bildirib. Qeyd edib ki, bu, sülhü və problemləri həll eləməyin ən yaxşı yoludur. Qeyd edək ki, bugün Vaşinqtonda Xarici İşlər Naziri Ceyhun Bayramovla erməni həmkarı Ararat Mirzayan arasında görüş keçiriləcək müzakirələrin 3 gün davam edəcəyi gözlənilir.